Azərbaycanın şimalında, Böyük Qafqaz sıra dağlarının cənub yamacında, dəniz səviyyəsindən 1500 metr hündürlükdə yerləşən İsmayıllı rayonunun Laxıç kəndinin şöhrəti bütün dünyaya səs salıb. Kəndin turizm potensialına dəstək və əhalinin sosial rifahının yaxşılaşdırılması məqsədi ilə dövlət tərəfindən mütəmadi tədbirlər görülür. Ümumiyyətlə, ölkədə turizmin inkişafına diqqət hal-hazırda çox yüksək səviyyədədir. Bununla bağlı müəyyən dövlət proqramları var. Onu da deyim ki, Lac qəsəbəsində turizmin inkişafı, turizmlə bağlı qış-yay ayırması mən hesab edirəm ki, bu da yanaşma fərqli olmalı. Çünki burada həm qışda, həm yayda xarici qonaqlar gəlir. Bu qazın verilməsi ilə bağlı üstünlük də ondan ibarətdir ki, onu qeyd edeyim ki, bu turistlərin burada qalması üçün, bir müddət istirahət eləməsi üçün mənzillərin qızdırılmasında bu xüsusi əhəmiyyət olacaq və onlar belə deyək ki, əvvəllər qalmaq üçün, istirahət eləmək üçün mənzillər az idisə, indi artıq qazın verildiyindən sonra, istilik verildiyindən sonra belə şərait daha da artacaq, deməli, turizmin inkişafına da bu bir töhfədir. İlkin məlumatlara görə 550-yə yaxın kənddə yerləşən fərdi mənzil qazlaşdırılacaq, əgər işlərin gedişində tam dəqiqləşdirmələr aparılacaq və hal-hazırda mövcud olan bugünkü günə qədər tikilib istifadəyə verilmiş, yaşayış olan bütün fərdi mənzillər Azərqaz Təsisat Birliyi tərəfindən qazla təmin olunacaqdır. Ötən illərdə olduğu kimi 2017-ci il ərzində əvvəlki illərdə başlanılmış layihələr davam etdirilməklə yanaşı yeni layihələrə də start verilib. Həyata keçirilən layihələr, eləcə də təsərrüfatda aparılan islahatlar və təkmilləşdirmə tədbirləri qaz təsərrüfatının müasirləşməsini və yenidən qurulmasını sürətləndirməklə yanaşı istehlakçıların fasiləsiz və dayanıqlı təbii qazla təmin olunmalarında mühüm rol oynayır. Regionların 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq 2017-ci il ərzində təbii qaz təminatının keyfiyyət göstəricilərinin yaxşılaşdırılması, qazın uçot sisteminin təkmilləşdirilməsi, qaz təsərrüfatının idarə olunmasında mövcud informasiya-kommunikasiya texnologiyalarının tətbiqi, qazla təmin edilən istehlakçı sayının artırılması, bilavasitə qaz təsərrüfatı ilə məşğul olan qurumların maddi-texniki bazasının möhkəmləndirilməsi tədbirləri də həyata keçirilib. Babadağ və Niyaldağ silsilələri ilə əhatə olunan Laxıç qəsəbəsi çətin coğrafi mövqədə yerləşməsinə baxmayaraq füsunkar təbiətə malikdir. 1800 nəfər əhalinin yaşadığı kənd istər tarixi abidələrin, istərsə də misgərlərin, zərgərlərin, gülgərlərin, xalçaçıların və digər sənətkarların yaratdıqları maddi mədəniyyət nümunələri ilə məşhurdur. Bütün bunlar isə öz növbəsində Laxıç qəsəbəsinin turistlərin maraq obyektinə çevrilməsində əvəzsiz rol oynayır. Dövlət tərəfindən əhalinin sosial rifahının yüksəldilməsi və infrastrukturun yaxşılaşdırılması, o cümlədən turizm potensialının gücləndirilməsinə hesablanan ciddi addımlar Laxıçdan da yan keçməyib. Bizim həmişə əyyami qədimdən tabu vaxtacan evlərimizi, mənzillərimizi, iş yerlərimizi həmişə odunla qızdırmışıq. Bunun odunda hamı bilir ki, nə qədər çətinlikləri var, nə qədər çətinliklər yaşadır orada insanlara. Xüsusən nəzərə alsaq ki, ekologiya çorlayırıq, biz bunları başa düşürük, meşələri qırırıq, yaşıllıqları məhv eləyirik. Bütün bu əhali istədi də, istəmədi də, onsuz da, yəni qış vaxtı odundan istifadə eləyir. İndi bunu bəzən icazəli şəkildə, bəzən belə deyək ki, lap qeyri-qanuni şəkildə hər bir ailə, hər bir insan məcburdur mənzilləri qızdırmaq üçün, evləri qızdırmaq üçün, demək, qış üçün odun tədarük eləsin. Xüsusən böyük çətinliklər var. Yerlərimiz dağlıq yerlərdir, yəni texnikadan istifadə eləyərək odun tədarük eləmək çətinlikləri var. Bunu kimsə özü daşıyır, kimsə atla, cürbəcür yük heyvanları ilə odun tədarük eləyir. İndi Laxıç sakinlərinin hədsiz sevincinə səbəb olan daha bir məqam isə kəndə qaz xəttinin çəkilməsi üçün başlanan işlərdir. Prezident İlham Əliyevin ötən ilin oktyabrın 5-də İsmayıllı rayonunun Laxıç qəsəbəsinin qazlaşdırılması ilə bağlı imzaladığı sərəncam artıq sürətlə icra olunur. Cari ilin yanvar ayının əvvəlindən start verilən işlərə nə texnikanın işləməsi üçün əlverişsiz olan dağlıq relyef, nə də soyuq hava şəraiti mane ola bilər. Qaz kəmərlərinin keçəcəyi qayalıq ərazilər çapılır, boruları işçilər öz əlləri ilə lazımi ərazilərə daşıyaraq bu məsuliyyətli və şərəfli işi başa çatdırmaq üçün yorulmadan çalışırlar. Hamı bilir ki, indi keçən illəri, keçən ilin sonunda bizim möhtərəm prezidentimiz Laxıcın qazlaşdırılması ilə bağlı xüsusi bir sərəncam imzaladı. Bu, bilirsiniz, Laxıca və Laxıc ətrafında yaşayan kəndlərə, mövcud olan kəndlərə ikinci bir həyat vermək deməkdir.
Yəni bu çətinliklərdən həm bizi qurtarmaq, həm yaşamağın rahatlığın yaratmaq, odun tədarük eləmək problemlərindən insanları azad eləmək, bunu sözlə ifadə eləmək qeyri-mümkündür. Çox böyük işdir, çox böyük nailiyyətdir. Ona görə biz, bütün ailəmiz, bütün cəmaatımız, bütün əhalimiz möhtərəm prezidentimizə minnətdarlığımızı bildiririk. Bizim şəraitimizi asanlaşdıracaq, rahatlaşdıracaq. Onsuz da ağır keçən qışın, soyuq keçən qışın yəni asan yola verməsini bizə elə bil bəxş elədi. Ona görə çox böyük təşəkkürümüzü bildiririk. Layihəyə uyğun olaraq kənddə yerləşən 510 evin qazlaşdırılması üçün 19.300 metr uzunluğunda müxtəlif diametrli metal və polietilen borulardan ibarət daşıyıcı qaz kəmərlərinin, 20.800 metr uzunluğunda müxtəlif diametrli metal borularla paylayıcı qaz xətlərinin, eyni zamanda mətbəxtə yerləşən qaz cihazına qədər 7.900 metr mənzil daxili qaz borularının çəkilməsi nəzərdə tutulub. Bu işlər yekunlaşdıqdan sonra isə hər bir mənzil qaz sayğacı və fərdi tənzimləyici ilə təmin olunacaq. Lahıcılıların isə sevinçlərinin həddi hüdudu yoxdur. Qəsəbəmizdə qaz xətləri çəkilir. Buna görə də bütün qəsəbə cəmaatı sevinir. Buna görə də möhtərəm prezidentimizə öz təşəkkürümüzü bildiririk. Ölkənin bütün regionlarının qazlaşdırılması əvvəllər qazla təmin olunmuş, lakin sonradan qaz təchizatı dayandırılmış bölgələrin qaz təchizatının bərpası, yeni yaşayış məntəqələrində və yaşayış massivlərinə təbii qazın verilməsi və nəticə itibarilə regionların sosial-iqtisadi inkişafının sürətləndirilməsinə dair proqramın icrası da ötən il ən vacib məsələlərdən biri olub. İstehlakçıların qaz təchizatının yaxşılaşdırılması, şəbəkənin qaz nəql etmə imkanlarının artırılması və yaşayış məntəqələrinin qazlaşdırılması üçün birlik tərəfindən 2017-ci il ərzində 1886 kilometr yeni qaz kəməri quraşdırılıb, qaz kəmərləri şəbəkəsinin təhlükəsiz və normal rejimdə istismarının təmin olunması üçün isə 221 kilometr qaz kəməri əsaslı təmir olunub. Aparılan tikinti quraşdırma işləri nəticəsində Göranboy, Ağcabəli, Axstafa, Bərdə, Şəki, Ucar, Quba, Qusar, Xaçmaz, Şamaxı, Oğuz, İmişli, Beyləqan, Saatlı, Sabirabad, Lirik, Biləsuvar, Cəlləbad, Masallı, Astara rayonları üzrə 56 yaşayış məntəqəsi qazlaşdırılaraq təbii qazla təmin edilib. Ümumilikdə istehlakçıların fasiləsiz və keyfiyyətli təbii qazla təchiz edilməsi, eləcə də abonent bazasının daha da genişləndirilməsi istiqamətində görülən işlərin nəticəsi olaraq 2018-ci ilin yanvar ayının 1-nə olan tarixə ölkə üzrə təbii qazla təmin olunan abonentlərin sayı 2.097.293-ə çatıb. Qeyd edək ki, 2017-ci il ərzində İstehsalat Birliyi əhali sektoru üzrə 93.350 yeni abonent qeydiyyata alınıb ki, bunun da 48.877-si Bakı, Abşeron və Sumqayıt, 44.473-ü isə regionlar üzrədir. Neçə illər Lahıc qəsəbəsi çox əziyyətlər çəkiblər. Meşələri qıraraq odundan istifadə eləyiblər. İndi hal-hazırda cəmaatımız sevinir, sevinc içindədirlər. Nəyə görə? Ona görə ki, Lahıc qəsəbəsinə qaz gələcək. Öz dərin təşəkkürümüzü bildiririk burada işləyənlərə, ölkə prezidentinə, rəhbərliyə, öz dərin Lahıc qəsəbəsi cəmaatı adında, Lahıc qəsəbəsi əhalisi adında öz dərin minnətdarlığımızı bildiririk. Qəsəbəyə ilk dəfə təbii qaz verilməsinə ən çox sevinənlərdən biri də Misgar Hafiz Mirzəyevdir. Sənətkar deyir ki, Lahıcın qazlaşdırılması həm işlərini əməlli başla asanlaşdıracaq, həm də dədə-babadan miras qalan bu peşələrin inkişafına təkan verəcək. Bu qazın gəlməyi həqiqətən də biraz sənətin zəhməti azalacaq, biraz fiziki işlə çox şey olmayacaq. Görürsən ki, cavanlar da mail qoydular, gəldilər, nə bilim, başladılar şagird dayanmağa, öyrənməyə, sənəti öyrənib, başlayacaqlar gələcək nəsli abadlaşdırmağa, inkişaf elətdirməyə. Bir məqamı da unutmaq olmaz ki, hər il minlərlə turistin üz tutduğu Lahıc qəsəbəsinə təbii qaz verilməsi, buranın turizm potensialından daha səmərəli istifadə olunmasına zəmin yaradacaq. Qazlaşdırma işlərinin bu ilin may ayının sonlarına kimi başa çatdırılması planlaşdırılıb. Lahıc Azərbaycanın unikal yaşayış məscidlərində biridir. Lahıcın təbiəti, onun sənətkarlığı, qədimliyi bütün dünyanın turistlərini özünə cəlb edir. Bu ilki ildə Lahıca 100 mindən artıq turist gəlmişdir və bu gözəlliyi artıran
biri de bizim mühterem prezidentimizdi. Allah'ın izniyle o lahacın gözelleştirilmesi için, onun tarihini saklamak için, onun təbiyyatını mühafizə etmək üçün artıq lahaca qaz çəkilişi haqqında sərəncam vermişdir. Mən inanıram ki, lahaca qaz çəkiləndən sonra lahacın təbiyyəti biraz da gözəlləşəcək. O qırılan meşələr artıq qırılmayacaq. Bizim meşələrimizdə olan o nadir bitkilər qorunub saxlanacaq. Yeni abonentlərin sayının artmasında cari ildə qazlaşdırılmış və qaz təminatı bərpa olunmuş yaşayış məntəqələri də mühüm rol oynayır. Smart kart tipli qaz sayğacların əhatə dairəsinin genişlənməsi və ödənişlərlə bağlı əməliyyatların artması ilə əlaqədar yarana biləcək texniki problemlərin meydana çıxmasının qarşısını almaq məqsədi ilə yeniliklər tətbiq edilib və müvafiq qaydada islahatlar aparılıb. Azərqaz İstehsalat Birliyi tərəfindən həyata keçirilən tədbirlər nəticəsində 2017-ci ilin 12 ay ərzində 2016-cı ilin müvafiq dövrü ilə müqayisədə birliyin qaz təchizatı şəbəkəsində qazın itkisi azalıb. Qaz itkilərinin qarşısının alınması üçün bundan sonra lazımı tədbirlərin görülməsi davam etdiriləcək. Yeni qazlaşdırılan yaşayış sahələrində qaz şəbəkəsinin qurulmasında bir pilləli tənzimləmə sistemi tətbiq edilib ki, bu da hər bir abonentin fərdi qaz tənzimləyicisindən istifadə etməsinə və istehlakçılara ötürülən qazın sabit rejimdə saxlanılmasına zəmin yaradır. Son illər Azərqaz İstehsalat Birliyi tərəfindən Respublikanın yaşayış məntəqələrinə təbii qazın bərpası, istehlakçıların qaz təchizatının yaxşılaşdırılması, bölgələrin qazlaşdırılması, qaz kəmərlərinin və avadanlıqların yenidən qurulması istiqamətində geniş miqyaslı işlər görülüb. 2016-cı ildə qaz təsərrüfatı infrastrukturunun genişləndirilməsi işləri uğurla davam etdirilir. Tərtib edilən tədbirlər proqramına ilk növbədə kənd və qəsəbələrin daşıyıcı qaz kəmərlərinin yenidən qurulması, kəmərlər üzərində quraşdırılan avadanlıqların yeniləri ilə əvəz edilməsindən ibarətdir. Sonrakı mərhələdə isə mövcud qaz paylayıcı şəbəkələrin, küçə və dalanların qaz xətlərinin yenidən qurulması, eləcə də hər bir istehlakçının mənzilinə yeni qaz sayğaclarının quraşdırılması işləri görülür. Respublika ərazisində 2016-cı ilin yanvar-iyun aylarında 6636,3 kilometr müxtəlif diametrli yeni qaz kəmərləri çəkilib, 188,9 kilometr qaz kəmərləri əsaslı təmir edilib. Yeni qazlaşdırma və qaz təminatının bərpası istiqamətində işlər öz bəhrəsini verib. 2016-cı ilin yanvar-iyun ayları ərzində isə 30 rayonun 106 yaşayış məntəqəsi qazlaşdırılaraq təbii qazla təmin edilib. Xidmət ərazilərində əhali abonentlərinin, sənaye müəssisələrinin və təşkilatlarının qaz təchizatının yaxşılaşdırılması məqsədi ilə normativ texniki sənədlərə uyğun olan yeni qaz ölçü qovşaqlarının tikintisi işləri aparılır və istismara verilir. İstehlakçıların fasiləsiz və keyfiyyətli təbii qazla təchiz edilməsi, eləcə də abonent bazasının daha da genişləndirilməsi istiqamətində görülən işlərin nəticəsi olaraq 2016-cı ilin iyul ayının 1-nə olan tarixə ölkə üzrə təbii qazla təmin olunan abonentlərin sayı 1.918.710-a çatıb. Mərkəzin dispetçeri tərəfindən daxil olan zəng qəbul edilir, abonent haqqında məlumatlar qeydiyyata alınaraq, müraciətə uyğun tabeli təşkilatlara elektron formada göndərilir. Tabeli təşkilatlar müraciəti aldıqda dərhal araşdırma aparır və araşdırmaya uyğun ünvana briqada göndərilir. Ünvana çatan briqada işə başlayır və çatışmazlıqlar aradan qaldırılır. İş başa çatdıqdan sonra isə işin icrası barədə məlumatların çatdırılması təmin olunur. Bakı şəhər üzrə 1, 2, 3, 4, 5 saylı asan xidmət mərkəzlərinə, həmçinin Bərdə, Sabirabad rayonlarında və Gəncə şəhərində yerləşən asan xidmət mərkəzlərinə yeni qazlaşma nəticəsində quraşdırılan smart tipli sayğacların kartları verilib. Yeni arayışlar ilə müraciət edən məcburi köçkün abonentlərə limitlər vurulub. Smart tipli sayğaclardan istifadə edən abonentlərin şəxsi məlumatlarında dəyişikliklər edilib. Eləcə də Gallus Sokar və Actaris Golf smart tipli sayğacların istismarı ilə bağlı məlumatların verilməsi xidmətləri üzrə müraciət daxil olub və bu müraciətlərin icrası tam təmin olunub. Qaz təsərrüfatının təhlükəsiz istismarının təmin edilməsi məqsədi ilə Azərqaz İstehsalat Birliyi tərəfindən qaz təsərrüfatında texniki istismar qaydalarına uyğun olaraq yaşayış evlərinə ilkin qaz açılışı barədə təlimat, qəza hadisələrinin qarşısının alınması və məhdudlaşdırılması barədə təlimat, yaşayış evlərində və ictimai binalarda daxili qaz avadanlıqlarına texniki baxışın və profilaktik xidmətin keçirilməsi barədə təlimat işlənib hazırlanaraq aidiyyatı struktur bölmələrə göndərilib.
Respublikanın qaz təsərrüfatının inkişaf etdirilməsi məqsədi ilə qaz şəbəkəsinin yenidən qurulması, istehlakçıların qaz təchizatının bərpası ilə yanaşı, yeni qaz kəmərlərinin çəkilməsi, yaşayış sahələrinin qazlaşdırılması, təbii qazdan səmərəli istifadə edilməsi Azəri Qaz İstehsalat Birliyinin başlıca vəzifələrindən biri olub. Bu istiqamətdə işlərin icrası davam etdirilir. Respublika ərazisində qazlaşdırma sahəsində aparılan geniş miqyaslı işlər nəticəsində ölkəmizdə əhalinin qazla təchiz edilməsi 93%-ə çatdırılıb. Bir çox xarici ölkələrdə qazlaşdırma kommersiya əsasında həyata keçirilir və onun xərcləri istehlakçıların üzərinə düşür. Lakin dövlət başçısının iradəsi ilə qazlaşdırma xərcləri dövlət vəsaiti hesabına həyata keçirilir. Bu mənada qaz təchizatı ölkəmizdə sosial öhdəliklərdən biridir. Ölkə başçısının dövlət neft şirkətinə bu il üçün 100 milyon manat vəsait ayıraraq qazlaşdırma səviyyəsinin 93%-dən 95%-ə çatdırılması haqqında verdiyi tapşırığın vaxtında və yüksək keyfiyyətlə icra olunması cari ilin ən əsas fəaliyyət istiqaməti kimi müəyyənləşdirilib. Abşeron yarımadasında qaz infrastrukturunun köhnəlməsi ilə əlaqədar yaranan qaz itkilərinin azaldılması istiqamətində Azərqaz tərəfindən radikal addımların atılması əsas məsələlərdəndir. Cari ildə itki səviyyəsinin 7,9%-ə qədər endirilməsi başlıca hədəfdir. Bağda bilirsiniz ki, yol da çəkilir. Dəmirçidən, Şamaxını Dəmirçikəndindən 400 yerli məktəb binası da tikilir və bütün bunların hamısı başa çatandan sonra lahıcın vaxtı içən 20-25 min əhalisi oldu. Bizim məktəbdə 1000 nəfər şagird oxuyurdu, hazırda 220 nəfər şagird oxuyur. Mən inanıram ki, bu qaz çəkilişi başa çatandan sonra, yol çəkilişi və məktəbin çəkilişi başa çatandan sonra ətrafa dağılışmış adamlar, Bakıya, Respublikanın başqa şəhərlərinə, rayonlarına köçmüş adamlar lahıca qayıdacaqlar. Rahatlığı görəndən sonra qayıdır və lahıcın əsr bundan qabaq olan şan şöhrəti, onun belə əhalisinin çox gür olduğu, bərpa olunacaq. Biz buna görə möhtərəm prezidentimizə uğurlar diləyirik. Ona can sağlığı. Sokarın Azərqaz İstehsalat Birliyi tərəfindən 2017-ci il ərzində Azərbaycan Respublikası ərazisində fəaliyyət göstərən Asan Xidmət və Asan Kommunal mərkəzlərində istehlakçılardan daxil olan müraciətlər əsasında smart tipli sayğaclar ilə təchiz olunmuş istehlakçılara müvafiq xidmətlərin göstərilməsi, müraciətlərdən asılı olaraq şöbələrdən tələb olunan məlumatların əldə olunmasını və bu məlumatlar əsasında istehlakçılara xidmətlərin göstərilməsi təmin edilib. Ötən ilin yanvar-dekabr ayları ərzində Bakı şəhəri üzrə 1 və 2 saylı Asan Kommunal eləcə də 1, 2, 3, 4, 5 saylı asan xidmət mərkəzlərinə və asan səyyar xidmətinə, bundan əlavə Bərdə, Sabirabad, Masallı, Qəbələ rayonlarında həmçinin Sumqayıt və Gəncə şəhərində yerləşən asan xidmət mərkəzlərinə ümumilikdə 262.666 müraciət daxil olub və bu müraciətlərin icrası tam təmin olunub. Birliyin Bakı şəhəri və Abşeron rayonu üzrə xidmət sahələrində istehlakçılara göstərilən bütün xidmətlər artıq asan kommunal mərkəzləri vasitəsilə həyata keçirilir. Əsas hədəf və məqsəd asan kommunal mərkəzləri vasitəsilə abonentlərə yüksək səviyyədə xidmətin göstərilməsi. Həmçinin regionlarda açılacaq asan kommunal mərkəzlərində Azərqaz İstehsalat Birliyi tərəfindən müvafiq xidmətlərin təşkil edir. 2010-2017-ci illərdə Azərbaycan Respublikası ərazisində yaşayış məntəqələrinin geniş miqyaslı yeni qazlaşdırma tədbirləri nəticəsində Respublikanın 1416 yaşayış məntəqəsi təbii qazla təmin edilib. 2009-cu ilin iyul ayına qədər mövcud qaz şəbəkəsinin uzunluğu 10536 kilometr təşkil edirdisə, birliyin fəaliyyət göstərdiyi 8 ilə yaxın vaxt ərzində isə 48558 kilometr yeni qaz kəmərləri çəkilib, 9101 kilometr müxtəlif diametrli qaz xətləri yenidən qurulub, 9 ədəd qaz paylayıcı stansiya və qaz tənzimləyici məntəqə quraşdırılıb. Uzun illərdir xalqımız yanacaq sahədən böyük əziyyət çəkirdi. Meşələrimiz qırılırdı, insanlar əziyyət çəkirdi, odun gətirildilər meşələrdən, bu da bizim ekologiyamıza böyük ziyan verirdi. Meşələrimiz məhv olurdu, onun florası, təbiəti məhv olurdu. İndi şükür Allaha, min şükür Allaha ki, Prezidentimiz İlham Əliyev böyük atalıq qayğısı göstərmişdir. O, bizim qəsəbəmiz üçün böyük bir layihələr vermişdir. Məktəbin tikilməsi, 400 yerlik, lahıca qaz xəttinin çəkilməsi, dəmirçi
Lahıc yolunun tikilməsi ilə əlaqədar üç böyük sərəncam vermişdir. Bununla əlaqədar prezidentimizə çox dərin minnətlarımızı bildiririk. O vaxt bizim yollarımız çox bərbad vəziyyətdə idi. Asla gəlib gedirdilər. Yollar, maşın yolu var idi, dağılırdı. 6 ay ərzində Girdimanın üzərində böyük bir körpü quruldu. Lahıca yol çəkildi. İlham Əliyev Lahıca bu verdiyi sərəncamlarla əlaqədar ki, Lahıc haqqında gözəl sərəncamlar verib və ümidvarıq ki, tezliklə bu layihələr həyata keçiriləcək. Mən özüm də vaxtilə məcbur olub meşələrdən gedib odun gətirirdim. İndi şükür Allaha ki, artıq qazımız çəkiləcək. Biz o əziyyətlərə, bizim xanımlarımız da o peçin yandırılmasında, odunun daşınmasında, peçə qoyulmasında böyük əziyyət çəkirdi. İndi isə rahat bizim xanımlarımız da o əzab əziyyətdən qutaracaq. Biz özümüz də o əzab əziyyətdən qutaracağıq və bu sahə ilə əlaqədar prezidentimizə öz dərin minnətdarlığımız bildirir ki, böyük bir xeyir işi bizim üçün görmüşdür. Azərbaycan Respublikası Prezidentinin vətəndaşların sosial rifahının yaxşılaşdırılması və işsizliyin aradan qaldırılması üzrə müvafiq tapşırıq və tövsiyələrinə uyğun olaraq bugünə qədər Azərqaz İstehsalat Birliyi tərəfindən xidməti müqavilə əsasında 7 minə yaxın vətəndaş işlə təmin olunub. Hazırda Azərqaz tərəfindən kadr strukturları və ümumi idarəetmə sahəsində aparılan islahatlar bundan sonra da təmir bərpa işlərinin daha sürətli və effektli keçirilməsini proqnozlaşdırmağa əsas verir. Bildiyiniz kimi, Cənab Prezidentin sərəncam və tapşırıqlarına uyğun olaraq bütün ölkə boyu Azərqaz İstehsalat Birliyi tərəfindən qaz almayan kənd yaşayış məntəqələrinin qazlaşdırılması işləri uğurla davam edir. O cümlədən İsmail İlhan Lahıc qəsəbəsində dövlət Azərqaz İstehsalat Birliyi hesabına qazlaşması işlərinə artıq başlanmışdır. Siz bilirsiniz ki, Lahıc qəsəbəsi spesifik olan bir ərazidir. Burada dövlət tərəfindən tarix mədəniyyət abidəsi kimi qorunur. Ona görə də Cənab Prezidentin də bu qəsəbəyə xüsusi bir diqqəti var. Bilirsiniz ki, 5 oktyabr 2017-ci il tarixli 3278 sayılı sərəncamla Lahıc qəsəbəsinin qazlaşması üçün xüsusi bir sərəncam var. O sərəncam əsasında Azərqaz İstehsalat Birliyi tərəfindən işlər artıq başlanılıb, gördüyünüz kimi məhəllə daxili və daşıyıcı qaz kəmərlərinin çəkiliş işləri davam edir. Ərazinin çətin relyefi, dağlıq şəraiti olması bir qədər də bizim inşaatçıların işlərində müəyyən maneələr yaratsa da, amma yenə də bu fədakar inşaatçılar tərəfindən işlər çox yüksək səviyyədə sürətlə aparılır. Deyim ki, qrafika uyğun da aparılır, heç bir gecikmə yoxdur. İnşallah daşıyıcı və məhəllə daxili qaz kəmərlərinin çəkilişindən sonra fərdi qaydada mənzil daxili qaz qatlarının quraşdırılması və sahəcənin quraşma işləri başlanacaqdır. Bundan sonra müqavilələr bağlanacaq. Abonentlərimiz qaydalara uyğun təlimatlandırıldıqdan sonra qazın verilişi təmin ediləcəkdir. Onu da bildirim ki, kəndə qəsəbəyə qazın verilişi may ayının sonlarına qədər verilməsi nəzərdə tutulur. İstehlakçılara münasibətlərin təkmilləşdirilməsi, göstərilən xidmətlərin keyfiyyətinin yüksəldilməsi məqsədilə birlik bu istiqamətlərdə fəaliyyətini bundan sonra da davam etdirəcək.